tar çarvanı başlandı mı? Vüqar qəllim, ürəyim yaman döyünür, yoxsa təlaşlandı mı? Qardaş, uzaq eller yaxın gəlməz, haraylasan yüz dəfə, xatirələr unudulur, yaddaşlar quşlandı mı? Daha ömür dağlarıma yavaş yavaş sən düşür. Lale nərgiz uzaqlaşır, bənövşələr gen düşür. Zaman məni tez göz aldı, saslarıma dən düşür. Bilmirəm qəmdən, qəhərdən yoxsa ki yaşdan. Ömürlər sərf edib canlar üzənlər tərəqqi tənəzzül üçdü deyirlər. Dövlət ilə şöhrət qalmaz insana onların azarı beşdi deyirlər. İskəndər at sürdü şərqə şimala, zərbinə dözmədi heç bir cüqala. İstədi dəryadan bac həraz ala, əcəl şərbətini içdi deyirlər. Çingiz xan eylədi çox haqqı sayı, Bəxtiyar beş arşın bez oldu axırda payı. Səmərqənd şəhərində Teymur sarayı, boş qaldı çırağı keçirdilər. Dəftlərim olubdu dağlardan aşkın, dünyanın işinə qalmışam çaşkın. Bir gün eşidərsiz məzahir daşkın, bu fani dünyadan köçdü deyirlər. Fani dünyadan köçdü deyirlər. Ey sen sen yaşa kim razıymış ömrünü dayadıymış. Oh,
yaşasam belkem gəmi kədər Sağ meyver dağım belkem gəmi kədər Biyaz gəmrim üzən Vəlim əllim heç nəyə dəyməz dəyəm Hələ yasın da yolay Hələ yasın da yol göz qəmli xəlvətlə çəkir Bunların bir-birindən balam yoxdur xəbəri Bu yəqindir ki qəm Ay zanlar məyə Bu yəqindir ki qəm bütün əhli bəşər çəkməlidir Şikayət eyləməsin kimin ki vardır hünəri Bu dünyada gördüyümüz dövranın bir adı da şöhrətimiş sən demə. Aldanmışıq hiləsinə zamanın şöhrəti də möhlətmiş sən demə. Ağzımızda aldatması həyatın, ala çəkib aldatması həyatın, vaxt ötürüb baş qatması həyatın bizə böyük hörmətmiş sən demə. Ver daha bəstir gəl möhnəti qəminə yazma Ver daha bəstir Ver daha bəstir gəl möhnəti qəminə yazma Qüssəsiz görmədim bu dünyada bir nəfərim